Və burada mənim üçün şəxsən siz yəqin ki bilirsiniz, bizim media, yurt media Bəli, bəli. sırf Azərbaycan bölgələrlə bağlı xəbərlər istehsal Bütün edir. regional xəbərləri sizdən izləyir. Və mənim üçün də xüsusi məqam ondan ibarət idi ki, bu görüş Qəbələdə baş tutdu. Azərbaycanın bölgələri artıq istər siyasi cəhətdən böyük tədbirlərin, istər iqtisadi cəhətdən nüfuzlu bir tədbirlərin təşkilinə artıq rol oynayırlar. Və mən burada bir məsələni qeyd etmək istəyirəm ki, əvvəllər biz bölgələrdə hansısa layihələrin icrası ilə öyünürdüksə, bu gün artıq bizim bölgələrimiz həm idman sahəsində, həm iqtisadi sahəsində nəhəng tədbirlər keçirirlər. Lakin burada mənim bir məqam var ki, onu da qeyd etmək istərdim. Bu gün istər Gəncədə olan MDB oyunları, istər Qarabağda olan o iqtisadi forumlar falan baş verdi. Burada bizim bölgələrimiz qəbul edən məkan rolunu çıxış edirlər. Və oranın təşkilatçılar da, jurnalistlər də hamısı Bakıdan ezam olunur. Çox istərdim növbəti mərhələlərdə artıq bizim yerlərdə də elə kadrlar yetişsin ki, istər jurnalistlər olsun, istər təşkilatçılar olsun, artıq həmin tədbirləri tək məkan kimi yox, həm də qəbul edib təşkil edəcək bir səviyyə çatsınlar. Yəni bu da bizim növbəti mərhələsinin ümidlərimizdən biridir. İnşallah. Hə, qaydaq dediyimiz beynəlxalq məsələlər.